deməli bu qədər 101-ci suala. Sualsa belədir. Deməli, Unicode-da yazılıb. Eee bir kitab verilib və səhifə soruşulur. Və biz bilirdik ki, belə tip məsələlərdə həcmi bölürük, yəni 10 MB-ı böləcəyik yerdə qalanların hasilinə. 32 32. Yazıram bura 32 * 32 * İndi bura fikir ver, Unicode, Unicode-un 2 baytını unutmaq olmaz. Bu olacaq 2 bayt. Təbii ki, belə bir məsələdə yuxarıdakı megabaytı çevirməlik bayta. Deməli, yuxarıdakı 10-u vuracağıq 2 üstdə 20, bu olacaq bayt. Bunu da böləcəyik 2 üstdə toplam olur 11 eləyir, 2 üstdə 11-ə. 2 üstdə 11-ə böləndə burdakı üstdə 9 qalır, 2 üstdə 9 512-dir, 512-ni ona qoyanda 5120 eləyir. 1210 C bəndə. Test 102. Həcm verilib 72000 bayt. Nəzərə alaq, bu baytla verilib. Deyək ki, modem sürəti saniyədə bu qədər bitdi. Gəlin biz bunu 8-ə bölək, bunu bayt eləyək. 8-ə böləndə burada qalacaq 6, olacaq 6000 bayt. Demək ki, saniyədə 6000 bayt ötürür. Yazaq. Əgər 1 saniyədə 6000 bayt ötürürsə bu modem mənim 72000 baytımı 72 min baytı bu neçə saniyədə yükləyəcək? Və şübhəətə ola bilərik ki, bu 12 saniyədir. Düzgün cavab B bəndə. Test 103. 4096 bayt neçə kilobaytdır? 1024-ə bölün, alarsınız 4 kilobayt. Deməli test 104. Modem 1 saniyədə 4 kilobayt kompüterə daxil edir skaner 10 dəyəcə işləyib. Əvvəl baxaq görüm 10 dəqiqə ərzində kompüterə nə qədər kilobayt gedib. 1 saniyədə 4 kilobaytsa, tənasüf qorunsuz təbii ki, 1-ə 4-dürsə 10 dəqiqəyə x. Yəni bu 10 dəqiqədə bu saniyədə onu vuracam. Bacam 600 saniyədə hər saniyədə 4 kilobaytdan eləyəc 2000 400 kilobayt. İndi bax, nə elimizdə kilobaytlar var. Bərabərdir. Digərən o həcmli sütunda yerinə qoyuram. Həcm vəradimdə var. var. Yazacam burax 48 vurulsun 128 vurulsun. Sorma var aranızda. Belə bir şey yoxdur. Vurulsun x səhifə x səhifə və təbii ki, Unicode olmadığından görə sadəcə bu part buranı vurursunuz 2024-ə, sonra x-i tapırsınız və bütün cavabı alırsınız. Test 105. Bir jurnal düşünün. Bir vərəqində 30 KB informasiya var. Amma söhbət 2 jurnal vərəqindən gedir. Bir jurnal vərəqi 30-dusa, 2 jurnal vərəqi olacaq bizdə 60 KB. Qeyd edirik bura 60 KB. Okay deyir ki, bu 60 kilobaytı saniyədə 512 simvol. Hə, e, bu simvol sizi çaşdırmasın. Bir simvol bir baytdırsa, rahatlıqla mən bura gedirə bilərəm ki, bir saniyədə bu modem nə qədər ötürür? 512 bayt ötürür. Bəs mənim bu jurnal nə qədər idi? 60 kilobayt. Yəni 60 kilobayt x saniyə. İndi bu kilobaytı da bir çevirməliyik nəyə? Bayta. İndi burdunun gələn x-i tapaq biz. X bərabər olacaq 60 kilobayt bölünsü 512 bayt. Təbii ki, yuxarını biz vurmalıyıq 1024-ə, bayta çevirməliyik. Yəni biz burdakı 60-ı 1024-ə vurub 512-yə bölsək, burada qalar 2, bu da olacaq düzdür 120 saniyə. 120 saniyə də 2 dəqiqədir. Bizə də dəqiqə ilə soruşur. Düzgün cavab C bəndidir. Deməli belə bir məsələmiz var. Belə bir məsələdə 3072 simvol. Nə edirsiniz? 9216-nın bu qədər işçimiz var. Vuruluq biz 3072-yə bu bizdə bu qədər simvol var. Bu bizdə baytla verir. Və bunu biz ən sonda 2^20-yə bölüb çeviririk megabayta. İndi digər siz bunu necə bir çevirə bilərsiniz? Bu 9 ^ 1024-dür. Bu da 3 ^ 1024-dür. 1024-ləri mən 2 ^ 10 şəklində yazsam, 9 3 ^ necə 27 ^ 2 ^ 20 bayt. Əla bunu 2 ^ 20-yə bölsəm, bizə bir başa verəcək. Nə qədər? 227 MB. Mənim elə məndə 3 MB-lıq disklər var. Nəçə nə disk lazım olacaq? 9-dən lazım olacaq ki, 27 MB-ı yerləşdirə bilər. Düzgün cavab B-dir. T307. 64 simvullu əlifbada yazılır. Yadda saxlayın. Simvullu əlifbada bir simvol neçə bitdir? Yazaq bura. Bir simvol olacaq 6 bit. Niyə 6? Çünki 64 2 üstü 6-dır. Yazaq bura 6 bit. Və mətn də 72 baytdan ibarət. Yazaq bura 72 bayt x simvol. X-i bura tapmaq üçün təbii ki, siz nə edirsiniz? 72 baytı proof 8 əvvəl 1-ə çevirirsiniz. Sonra bölürsüz burdakı 6-ya. Budu bizə verir 96. 108 14 simvoldan ibarət mətnin həcmi 98 bitdir. Bu tip məsələlərdə 14-ə yazırsınız. 98 bit və siz bir simvolun həcmini tapırsınız. Bir simvol x. X-i burdan tapsanız alarsınız ki, 7 bitdir. 1 alf badakı əl simvolların sayını tapmaq üçün ilk evvel 1 simvol tapırsınız. 1 simvolun həcmi oldu 7 bayt. Sonra 2 üstündə düsturunu istifadə edirsiniz. Cavab olacaq ki 7. Yəni 128 simvolun var 1 alf badakı. 109-cu sualı burada baxmaq istəyirəm. Unicode-da bir simvol 2 baytdır. Məndə 20 dənə simvol var. Hərəsi 2 baytdan 40 bayt eləyir. Biz də də baytla soruşur. Düzgün cavab A bəndidir ən 110-a da baxaq. Kompüterin yaddaşında bir simvolun kodlaşdırılması üçün əlbəttə ki, bir bayt ayrılır. 1 bayt 8 bitə bərabərdir. 111. Yenə də 64 simvol alifbadın söhbət gedir. Bu alifbada bir simvol 26 6 bitdir. 6 bitdirsə, mətində 20 dənə simvol var. Hərəsi 6 bitdən 120 bit verir bizə. 120 bit variantı olmadığına görə 8-ə bölüb 15 baytı burda gedib nəticə. 112. Deməli belə bir məsələ verilib. Bu məsələdə siz 32-ni vurursuz 16-ya. Onu da vurursuz 256-ya. Bu üç dənəsini bir-birini vurduqdan sonra unikoda not olmaq lazımdır. Onu da vurursuz 2 bayta. Sonra da 2^10-a bölüb, eee, kilobayta çevirib tapırsınız. Burada olduzlar daxil bütün simvolları sayırsınız. Neçə dənə simvol varsa, təbii ki o qədər bayt var, amma bizdən bitlə soruşur. 8-ə vurmağı da unutmayın. Bu məsələdə yenidə biz öyrəndiyimiz qaydanı tətbiq edirik. Verilmiş həcmi 2 üstü 10-a vurub, yəni bayta çeviririk elə bilər, kilobayta. Sonra həcmi bölürük yerlə qalanların hasilinə. Yəni 32 vurulsun 64-ə. 32 vurulsun 64-ə. Və ixtisar edirsiniz, cavab alırsınız. Deyil Unicode kodlaşdırılmasında hər səhifəsində 32 sətrə, hər sətrində 128 simvol olmaqla 2 megabayt həcmə malik olan mətn neçə səhifəni ibarətdir? Yenə də həcm verilib 2 megabayt, yəni 2 megabaytı -də bu dəfə 2 üstü 20-yə vuracaqsınız, bayta çevirəcəksiniz. Sonra böləcəksiz, yerdə qalanları hesiblə. Yəni 32 vurulsun 128-ə. Və unutmayın, Unicode-da x-i burada var. 12 bayt. Yenə də vurursunuz, səlisiz cavab alırsınız əyinə düsturunun hələ olmayan məsələlərdir. 116-cı sual. Müəyyən əlifba ilə kodlaşdırılıb. Burada əlifba olduğuna görə bu məsələnin üzərində biraz ətraflı dayanacağam. Deməli müəyyən əlifba ilə kodlaşdırılmış 6 simvoldan ibarət söz. 6 simvoldan ibarət söz kompüterin yaddaşında 42 bit yer tutur. Demək ki 6 dənə simvol var. 42 bit ayrılırsa mən nə demişdim? Bir əlifbada simvol sayını tapmaq üçün 2 üstü n yazırdıq. Bu n bir simvolun həcmi olurdu. Biz məcburuq ki, burada bir simvolun həcmini tapaq. 6 40 getsə 1 xdır. Mən mənə müəyyən olunur ki, burdan bir simvol həcmi burda 7 bitdir. Mənə lazımdır ki, bir simvolun həcmini tapım ki, bu tapdığımı gətirib burda yerinə qoyum. 2 üslü 7 bərabər olacaq 128 simvolu. Demək ki, bu əlifba 128 simvolu, əlifbaymış. 117 kitabın bir səhifəsində bu da ə, bildiyimiz kimi bayaqki suallardan ibarət eyni strukturlarda sualdu. Yenə də siz nə edirsiniz? Hamsını bir-birə vurmaqla və unutmayın Unicode-un 2 baytını da vurmaqla vurub həcmi hesablayırsınız. 118 6 hərfli söz. Hər hərf bir simvoldur. 32 simvol əlifbada kodlaşdırılıb. Diqqətli olun. Mən sizə demişdim, simvol əlifba olanda 32-ni götürürsünüz, nə edirsiniz? 205 şəklində yazırsınız. Orda bir simvol 5 bitdir. Yazaq birinci addım belə yazmaqdır. İkinci addım. Altını 5-ə vururuq, çünki burada bir simvol 5 bit tutur. Alırıq ki bu altı hərfli söz sən demə kompüterin yaddaşında 30 bit yer tutur. Və bizə deyilir ki, bu sözün yaddaşı tutduğu yerə, yəni 30 bitədir bu əlifbanın dəs neçə dənə simvol yerləşər. Mən sizə sual versəm ki, 204 simvol əlifba əlifba da bir simvol yaddaşda nə qədər tutur? Və siz mənə deyərsiz ki, müəllim 204-ü 210 şəklində yazaram. Və burdakı 10, ordakı 1 simvolun həcmini göstərir. Deməli bu əlifpanın bir simvolu 10 bitdirsə, bu 30 bitə bərabər olması üçün neçədənə simvol yazmaq lazımdır? Bəli, düz deyirsiniz, 3 dənə simvol. Çünki hərəsi 10 bitdir və 30 bitə bərabər olacaq. Yəni bu 30 biti bölürsüz bu 10-a, cavab alır 3 dənə simvol. 119-cu sual. Yenə burada baxın simvol əlifba var dəzolüsyonu götürdük, yazdıq, artıq öyrəndik ki, burada bir simvol 5 bitdir. 100 bayt təşkil edən məlumatdır. X-də simvol var bizdə. Və hərisi 5 bit yer tutur, mən bunu bildim və toplam 100 də bu 100 bayt təşkil edir. 1-ci hər yolu belədir. Yəni mən bunu sağ tərəfə 8-ə vurub 5-ə bölərəm. Yəni burdan x-i taparam, bildiyiniz kimi. Və yaxud da ki, nə edirəm? Yəni 100 baytı bir başa götürüb bölərəm 5 bitə bu şəkildə yazmaqlar, yenə yəni, eyni cavabı verəcək bizə. 120 Kitabın neçə səhifəsi var? Təkrar sualdır. 220-yə vurursunuz, sonra bölürsünüz yerdə qalandan hasilinə. Belə bir uzun məsələ var, buna baxaq görək bu nədir. Deməli, fakültədəki tələbələrin sayı 500 nəfərdir olsun. Tələbələrin hər biri 8 səhifədən ibarət fərdi iş hazırlamışdır. Deməli, bizə aydın olur ki, 500 dənə tələbə var oldu. Okay. Hər birinin də 8 səhifədən ibarət fərdişi var. Toplam səhifələrin sayı 80 demə 4000 imiş hələ ki. Fərdi üçün hər səhifəsində də təsəvvür elə bizdə bu qədər səhifə var və hər səhifəsində də 32 dənə sətir var. Sonra 64 dənə simvol var və biz bilirik ki bir simvolu bir bayt yazaq onun arxasında bayt. Burada bir də həcm yazaq. Tabaq toplam həcmi bərabərdir. 508-ə vuranda elə 4nı. Bu yerə bu 4n olduğu üçün bu şəkildə qalsın. Ə, hətta bu şəkildə qalmasın. Gəlin yəni, biz bu şəkildə yazsaq. 500 qalsın olduğu üçün 500 vurulsun. 2 üs 3 budur, 2 üs 5 budur, 2 üs 6 budur. 2 üs 11, 2 üs 14. Yazaq 2 üs 4 byte. Hə indi baxın, bunu bu şəkildə yazandan sonra biz nə eləməliyik? Bunu əvvəl bölək 2 üs 10-a. 2 sona böləndə olacaq. 500 vurulsun. 2 üstü 4 nə? kilobayt. Mhm. Bunu da yazdıq bu şəkildə. İndi baxırıq. Deyil ki, simvol olarsa bu kurs işlərini 750 megabaytlıq diskə neçə dəfə yazmaq olar? Yəni demək, demək ki, mən 750 megabaytı bölməliyəm bu həcmə ki mən baxım deyim bu onun içində 750 megabaytın içində nə qədər bu qədər kilobaytələşdirə bilərəm. Çünki bir dənə e, kurs işi 500 vurulsun 2 üstü 4 kilobaytdır. Amma mən bu megabayt olduğuna görə də bunun 2 üstü 10-u vuracağam ki, e, alın hər kədər kilobayt edeyim. Bərabərdir. Demə bu 0-nı, bu 0-ı siləcəm. Rahat olsun. Sonra bunu 25-ə ixtisarlaşsam burada qalar 2. Burda 25-i ixtisar etsəm burda qala 3. 2 üstü 4-ü ilə 2 üstü 10-u ixtisar etsəm burda qalar 2 üstü 6. Bu 2-ni də 2 üstü 6-nı ixtisar etsəm yuxarıda qalar 2 üstü 5. 2 üstü 5 32-dir. 2-yə də 3-ə də vursam bu 3-ə. Yedidici 96. Demə 96 dəfə mən bura onu yaza bilərəmmiş. Cavab olacaq P=122. 2^72 simvol alfabə nə demişdik? Bu bir simvolun bitlə həcmidir. 72 bit. Bu da bərabərdir 8-ə bölsək 9 bayta. Yəni bu bəndə. Belə bir sual qarşınıza çıxsa, yenə yəni simvol alfabədir. Mən burada 2^6 yazsam, bir simvol 6 bitdir. Demək ki, burdakilərin 6-da nəsi? Bir dənə simvol təşkil edir. Yəni mən belə ayırı-ayıra sonra o ayırdıqlarımın sayını sayaram. Yəni də ki, nəyin yerəm. Belə toplu 01-ləri sayaram, onu bölərəm 6-ya. Niyə 6? Çünki 6 dənəsə 1 dənə simvol təşkil edir burada. Yəni qaydası belədir. Sayırsınız, 6-ya bölürsüz. Şirkətin hesabatı 3 səhifədən ibarətdir. 1-ci səhifədə 100, 2-ci səhifədə 96, 3-cü səhifədə 60 simvol var. 1 megabaytladınız ya, bu hesabatı neçə də faydama gələr? Yəni deməlik, 3 səhifə deyil. 1-ci səhifədə 100 simvol var və biz bilirik ki, bir simvol bir baytdır. Demək ki, bu elə də 100 bayt. Plus 2-ci səhifədə 96. Bu elə də elə 96 bayt. Plus 60 simvol var. Bu da gələcək bizdə elə 60 bayt. Yəni gəlin biz nə edəyək? Kalkulyatoru çəməyə çağıraq. Burda hesablayıb, eee, videonu çox uzatmaq fikrim yoxdur. Burda nə deyirik? 196 + 60. 4 dəqiqə. 100 üstə gəlir 96 + 60. Bu qədər bizdə nə var? Eee, simvol var, yəni byte var. İndi baxın, deyir ki, 1 megabaytlıq diskiyə bu hesabatı neçə dəfə yazmaq olar? Minimum 1 megabaytın içində nə qədər e, 256 bayt yerləşdirə bilərəm? Bunu tapmalıyam da. Yəni ki, 1 megabaytı bölməliyəm 256-ya. 256 2 üstü 8-dir. 1 megabaytda 2 üstü 20 baytdır. İndi baxın, bunu mən bu şəkildə bölsəm, yuxarıda qalıq 2 üstü 12. 2 üstü 12 4096 eləyəcək. Belə bir məsələ İki səhifəlik informasiya yaddaşda 400 bayt yer tutur. Baxın, bu bir, bu da ikinci səhifə. İkisi birlikdə 400 bayt yer tutur. 1-ci səhifədəki informasiyanın yani, həcmi 2-ci dən 3 dəfə çoxdur. Fikir ver, 1 2-ci dən böyükdür. Mən bunu x yatsam, buna görə 3 x vurub yazım. Toplasam 4x yer. 4x bərabər eləyəcək 400-ə. X'le beraberliyacak 100. Demek ki birinci de 300 simbol, 300 byte, ikincide ise 100 simbol, 100 byte var. Doğru cevap 7. Şey